Azərbaycanda 168 yeni koronavirus infeksiyasına yoluxma fakti qeydə alınmış, 80 nəfər müalicə olunaraq sağalmış və evə buraxılıb. Operativ qərargahdan bir qaza verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış. 1940, 1952 1955, 1959 və 1962-ci il təvəllüdlü 5 nəfər vəfat edib. Hazırki dövrdə görkəmizdə 5662 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilmiş. Onlardan 3508 nəfər müalicə olunaraq sağalmış, 68 nəfər vəfat etmiş. 2086 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 55 nəfərin vəziyyəti ağır, 69 nəfərin vəziyyəti orta-ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabildir. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 302933 test aparılıb